İndi isə keçid alaq Türk-Azərbaycan dostluğu münasibətlərinə, qardaşlığına. Biz həmişə hər bir sferada bu qardaşlığın müxtəlif parlaq nümunələrini görə bilirik. İstər 44 günlük haqq savaşında ola bilsin, istər ayrı-ayrı sferalarda, mədəniyyət, iqtisadiyyat, bir çox sahələrdə bizim dostluğumuz, qardaşlığımız, əməkdaşlığımız var. Əlbəttə ki, bunun təməlində hər iki ölkənin siyasi liderlərinin, dövlət başçılarının dostluğu dayanır. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev və Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan arasında olan dostluq bu mənada bir nümunədir. Artıq bu dostluğun tarixi 20 il civarındadır və dedik, bundan sonra da davam edəcək və onların bu dostluğu hər iki xalqın uğurlarının, hər iki xalqın yaşamında, həyatında öz töhfələrini vermiş olacaq. Baxın, növbəti sürətimizdə bu mövzu həsr olunur. Münasibətləri strateji tərəfdaşlıq və müttəfiqlik səviyyəsində möhkəmlənən Azərbaycanla Türkiyə arasında indiyədək müxtəlif sahələri əhatə edən 250-dən çox sənəd imzalanıb. 2010-cu il avqustun 16-sında Türkiyə ilə Azərbaycan arasında strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqavilə, eləcə də Azərbaycan və Türkiyə arasında yüksək səviyyəli strateji əməkdaşlıq şurasının qurulması haqqında birgə bəyannamə əlaqələri möhkəmlənməsinə yaxşı töhfə verib. Azərbaycanın Qarabağ zəfərindən sonra 2021-ci il iyunun 15-də Şuşada imzalanan Azərbaycanla Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında bəyannamə ölkələrimizin əlaqələrini ən yüksək zirvəyə yüksəldi. Bugün dünya miqyasında, dünya çapında biz unikal əməkdaşlıq, işbirliyi, müttəfiqlik nümunəsi göstəririk. İki dövlət arasında əməkdaşlığın bütün aspektlərini əhatə edən Şuşa bəyannaməsi, gələcək strateji hədəfləri müəyyənləşdirən yol xəritəsi, eyni zamanda regiona sülh, sabitlik və inkişaf vəd edən strategiyadır. Bəyannamədə bir çox önəmli məsələlər öz əksini tapır. Beynəlxalq müstəvidə birgə əməkdaşlığımız, fəaliyyətimiz, siyasi əlaqələr, iqtisadi ticarət əlaqələri, mədəniyyət, təhsil, idman, gənclər siyasəti, demək olar ki, bütün sahələr əhatə olunur. Bu sənədin məhz Şuşada imzalanması iki dövlətin dostluğunun və qardaşlığının ən yüksək səviyyədə təqdimatı idi. Bu təqdimat dünyaya Azərbaycanla Türkiyənin birliyinin sarsılmaz və əbədi olduğunu bir daha nümayiş etdirdi. Tarixdə bir çox sənətçi yetişdirmiş Azərbaycanın kültür başkenti Şuşa'dan bölgemize ve dünyaya vereceğimiz mesajların çok önemli olduğuna inanıyorum. 2021-ci ildə Azərbaycan öz tarixində daha bir ilkə qardaş Türkiyə ilə imza atdı. Həmin il aprelin 1-nə etibarən hər iki ölkə vətəndaşlarının həm də şəxsiyyət vəsiqəsi ilə gediş-gəlişi xalqlarımızın qardaşlıq bağlarını daha da yaxınlaşdırdı. Qardaşlığın, birliyin, həmrəyliyin ən gözəl nümunəsini sözdə deyil, əməldə dünyaya göstərən Azərbaycanla Türkiyə iqtisadi imkanlarından da səmərəli istifadə etmək üçün hüquqi bazanı genişləndirir. Tərcihli ticarət anlaşması 1 Mart 2021-də yürürlüyə girdi. Ticarət həcmimizi 2023 yılında 15 milyar dolara çıxarma hədəfimizə doğru adım adım ilerliyoruz. Azərbaycanla Türkiyənin imzaladığı mühüm sənədlər ölkələrimizlə yanaşı yerləşdiyimiz bölgəyə, o cümlədən uzaq coğrafiyaya da böyük fayda gətirir, sülh və təhlükəsizliyə etibarlı təminat yaradır.